Salam dəyərli dostlar, belə bir möhtəşəm polsilənlərimiz, yəni silgəzlərimiz gəlib. Qiyməti cəmisi 9 manatdır. Yəni polu, kafeli çox super şəkildə təmizləyir, silir və yuyulması da çox rahatdır. Bir dəfə batırıb çıxardıb və dartmaqla belə tərtəmiz qupquru eləyir. Qiymət cəmisi 9 manat. Yaxınlaşıb mağazamızdan əldə edə bilərsiniz. Yaşıl rəngdədir. 9 manat. Sonra dostlar, belə bir çayniklərimiz gəldi. Qiyməti cəmisi 8 manatdır. Çay 1,8 litr həcmi var. Yəni çox super şəkildə çayınızı dəmləyə bilərsiniz. Hər yerdə 15 manata, 18 manata aldığınız məhsul bizdə cəmisi 8 manatdır. Tefal çayniklər. Sonra dostlar, bir də belə bir silgəzlərimiz gəlib. Baxın, sol tərəfdəki adi silgəzdir və sağ tərəfdə vedrəli silgəzlərdir. Qiyməti 11 manat 70 qəpiyədir. Hər tərəfə əyilir, 360 dərəcə fırlanmağı var. Rahat bir şəkildə divanın altını silə bilərsiniz. Bir tərəfi yuyur, bir tərəfi də silir, sıxır. Sonra dostlar, belə bir toz soranlarımız gəlib. Həm maşında istifadə eləmək olar, həm evdə. Qiyməti 6 manat 50 qəpik. Bir də dostlar, maşınlar üçün belə bir dərman gətirmişik. Su qabına əlavə edirsiniz. Bir dənəsinin hardasa 4 litr, 5 litr suya əlavə eləmək olar. Sonra maşını su baçokuna atırsınız. 10 dənəsinin qiyməti cəmisi 90 qəpikdir. Ünvanımız Xalqlar Dostluğu metrosu, Ağçiçəyim çıxış 52 saylı notariusun yanı, həm də donmur bunlar.